Prezident Administrasiyasının keçmiş şöbə müdiri Əli Həsənovun oğlu Şamxal Həsənli Xəzər TV-nin direktoru vəzifəsindən azad edilib. Şamxal Həsənli bu gün kollektivlə sağollaşıb. Onun yerinə xalq artisti, tanınmış şoumen Murad Dadaşov təyin edilib. Patoloji anatomlar noyabrın 21-də Azərbaycanın Tovuz rayonunun Dondar Quşçu kəndində itkin düşən 10 yaşlı Quliyeva Nərmin Şərif qızının ölümünün səbəb və vaxtını müəyyən edib. Onun yanmış cəsədi yanvarın 6-sında axşam tapılıb. Bu barədə hüquq mühafizə orqanlarından məlumat daxil olub. Bildirilib ki, qız təxminən 5 gün əvvəl öldürülüb. Mütəxəssislər Quliyevanın baş nahiyəsində dəmir alətlə vurulan zərbələr nəticəsində alınan 5 xəsarət qeydə alıblar. Məhkəmə tibbi ekspertizası təcavüz faktını təyin edə bilməyib, çünki öldürülən uşağın beldən aşağı hissəsi tamamilə yanıb. Cinayətin digər təfərrüatı da müəyyən edilib. Nərmin noyabrın 21-də itkin düşdüyü paltarda tapılıb. İstintakçılar təxmin edirlər ki, bütün bu müddət ərzində uşaq Dondar Quşçu kəndinin ərazisinə yaxın hansı seyirin zirzəmisində saxlanılıb. Çünki Nərminin meydinin tapıldığı yerdə avtomobilin təkərlərinə aid heç bir iz tapılmayıb. Lakin qatilin qurbanının cəsədini tikinti arabasında gətirdiyini göstərən izlər qeydə alınıb. Əvvəl cinayətkar cəsədi plastik torbaya yerləşdirib, daha sonra məlum olduğu kimi onu evinin yaxınlığındakı yolun kənarında yandırıb. Uşağın vəhşicəsinə öldürülməsində kimin əli olduğunu söyləmək hələ də mümkün deyil. Hazırda müstəndiqlər kəndin ətrafında taleysiz Nərminin saxlandığı yerlərdə axtarış aparırlar. Uşağın dırnaqlarının kəskin olmasına əsasən, istintaq əməliyyat qrupunun üzvləri bu qənaətə gəlib ki, qatillər bunu qurbanın cinsi əlaqə zamanı ona xəsarət yetirməməsi üçün edib. Qeyd edək ki, bugünə qədər qohumlar şübhəli və ziddiyyət doğuran ifadələr verməyiblər. Hazırda müstəndiqlər dəlil və sübutlara əsasən axtarışları davam etdirir. Yanvarın 7-sində Respublika Baş Prokurorluğu və Daxili İşlər Nazirliyi meyiti ilk tapan şəxsin Quliyevin qonşusu İlkin Süleymanov olması barədə ortaq mesaj yayıb. Yanvarın 8-də öldürülən qızın qalıqları dəfn edilib. Nərmin Quliyeva 21 noyabrda saat 15:00-da qonşuların qeyd etdiyi toy şənliyi zamanı yoxa çıxıb. Sonuncu dəfə onu dayısı Lətif Quliyevin evində görüblər. Avropa Parlamenti bu il fevralın 9-da Azərbaycanda keçiriləcək növbədən kənar parlament seçkilərini müşahidə etməyəcək. Bu barədə bugün Avropa Parlamentindən daxil olan məlumatda deyilir. Beləliklə, Avropa Parlamentinin və ya onun strukturlarının heç bir üzvünə Avropa Parlamenti adından seçki prosesini izləmək və şərh etmək səlahiyyəti verilmir. Əgər Avropa Parlamentinin hər hansı üzvü bu seçkiləri müşahidə etmək qərarına gəlsə, o, bunu şəxsən öz adından edəcək və heç bir halda Avropa Parlamentinin nöqteyi nəzərini və ya mövqeyini təmsil etməyəcək deyə məlumatda bildirilir. İmtinanın səbəbi açıqlanmır. Əvvəlki seçkilər zamanı Avropa Parlamentinin bəzi nümayəndələri Azərbaycanda monitorinq keçiriblər. Lakin onların rəyləri demokratik qüvvələrin tənqidinə səbəb olub. Onlar Avropalı parlamentariləri bilərəkdən çoxsaylı pozuntuları görməzlikdən gəlməkdə və faktiki olaraq saxtalaşdırmaya bəraət qazandırmaqda ittiham ediblər. Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhəddindəki təmas xəttində atəşkəs rejimini kobud surətdə pozmaqla növbəti dəfə təxribat törədib. Dövlət sərhəd xidmətindən verilən məlumata görə 2020-ci il yanvarın 7-sində saat 14:56 radələrində Qazax rayonunun Quşçu Ayrım kəndi istiqamətində düşmən tərəfindən açılan snayper atəşindən sərhədçi əsgər Fərzəliyev Fərzalı Əli Mövsümoğlu şəhid olub. Şəhid əsgər bugün dəfn edilib. O, doğulduğu Ucar rayon Alpı kəndində torpağa tapşırılıb. Şəhidin dəfn mərasimində Dövlət Sərhəd Xidmətinin zabitləri, rayon rəhbərliyi və ictimaiyyət nümayəndələri iştirak ediblər. Sabahdan Cocuq Mərcanlı istiqamətinə ilk marşrut xətti istifadəyə veriləcək. Bu barədə Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında Dövlət Avtomobil Nəqliyyat Xidmətindən bildirilib. Məlumata görə, 2 müntəzəm və 4 qeyri-müntəzəm xətti üzrə ümumilikdə 6 avtobus sərnişinlərin xidmətində olacaq.
müntəzəm marşrut xətti üzrə Bakı-Sabirabad saatlı inişli Daşburun-Horadiz-Cocuq-Mərcanlı, qeyri-müntəzəm xətti üzrə Bakı-Cocuq-Mərcanlı trayektoriyası əhatə olunacaq. Ümumi uzunluğu 9 km, eni 12 metr olan iki hərəkət zolaqlı yolun tikintisi Prezident İlham Əliyevin 2017-ci ilin fevralında imzaladığı Cəbrayıl rayonunun Cocuq Mərcanlı kəndinə gedən avtomobil yolunun tikintisi ilə bağlı əlavə tədbirlər haqqında sərəncamə əsasən həyata keçirilib. Xatırladaq ki, ötən ilin sonunda Cocuq Mərcanlıya 3 istiqamətdə, Sumqayıt, Mingəçevir və Gəncə istiqamətində xətlər istifadəyə verilib.